Nə yaman dolubdur, nə pərişandır. Ağlımı başımdan alır gözlərin. Xəyanətmi görüb xəyala dalıb, canımı odlara salır gözlərin. Baxışında qəhərlənmiş sükut var. Niskil var, qüssə var, qəm var, kədər var. Məni sevən gözdə min ixtiyar var. Süzülüb-süzülüb baxır gözlərin. Ürəyinin sehirlənmiş aynası, məhəbbətin sirli, sözlü dünyası, şimşək çaxır gözlərinin qarası, sel kimi çağlayıb çaxır gözlərin. Nə kövrək, nə həssas baxışlarım var. Buna tab gətirməz əriyər dağlar, gözündə nə qədər yağışlarım var, haras təkdal olub axır gözlərin. Ürəyimdə səltənətin sarayın, qulağımda sevgi dolu harayın, bu tükənməz, bu ayrılmaz yolların, cığırında yada baxır gözlərin. Ürəyimdən ildırım tək keçmisən, özünə vəfalı sirdaş seçmisən, hər kəlmə başında minah çəkmisən, məftuniyam yaşla dolur gözlərin, ürəyimi oda salır gözlərin.